Separatçı terrorçuların keçmiş Ağdərə rayonu istiqamətində mövqelərindən çıxarıldığı həmin mövqeləri Rus sülh məramlılarının yerləşdiyi xəbərləri yayılıb. Erməni mənbələr bu informasiyaları təkzib edir. Separatçıların Qondarma Daxili İşlər Naziri Unan Tadevosyan partlayış səslərinin partlamamış sursatların və minaların təmizlənməsi nəticəsində eşidildiyini iddia edir. Hərçənd Azərbaycan tərəfindən informasiyanı yayanların hərbi mənbələrlə işləyən şəxslər olması bölgədə dəyişikliklərin baş verdiyi fikrini gücləndirir. Keçmiş Ağdərə rayonu Xocalı və Xocavəndi mərkəzinin Azərbaycana təhvil veriləcəyini əks etdirən xəritə yayılıb. Xəritədə mənbə üç göstərilsə də bu media orqanının saytında və sosial şəbəkə resurslarında belə informasiyaya rast gəlmək olmur, lakin son baş verənlər fonunda belə bir xəritənin dövriyyəyə buraxılması da diqqət çəkir. Qarabağda Rus sülh məramlılarının komandanı dəyişdirildi. Kasobokovun əsəbi yaradan fəaliyyəti cəmi 2 həftə çəkdi və onun Bakının tələbi ilə dəyişdirildiyi ehtimalı güclüdü. Komandanlığın dəyişməsi ilə Rus sülh məramlılarının xəritəsində dəyişikliyin edilməsi diqqət çəkdiyi və siyasi proseslər bölgəyə təsir edəcək istiqamətə dəyişir. Erdoğanla Putinin Soçi görüşünə hazırlığı görüşdən öncə Erdoğanın Putinə müsbət mesajları, Əliyevin Rusiya mediasına Moskvaya müəyyən siqnallar ötürməsi və Prezident İlham Əliyev sentyabrın 27-də Vətən müharibəsinin anım günündə xalqa müraciət edəcək. Bu müraciət müəyyən gözləntilər yaradıb. Bütün bunların fonunda erməni mənbələrin 2 gün öncə Qarabağdakı qanunsuz erməni silahlı dəstələri arasında qarışıqlığın yaşandığı haqda xəbərləri maraqlıdır.